Bitkilər yarım aləmi özündə iki böyük qrupu birləşdirir. Sporlu bitkiləri və toxumlu bitkiləri. Sporlu bitkilərə mamır kimilər, plauin kimilər, qatır quyruğu kimilər və qıcı kimilər şöbələri aiddir. Toxumlu bitkilərin iki şöbəsi vardır. Çılpaq toxumlular və örtülü toxumlular. Sporlu bitkilərin əsas fərqləndirici cəhəti ondan ibarətdir ki, toxumlu bitkilərlə müqayisədə onların toxumalarında tam formalaşma getməyib. Qeyri-cinsi çoxalma onlarda sporlar vasitəsilə gedir. Onların cinsi çoxalması da sporlarla əlaqədardır. Çünki onlarda mayalanma su damcısı vasitəsilə gedir. Mamır kimilər təqribən 350 milyon il bundan əvvəl ilk quru bitkiləri olan psilofitlərdən əmələ gəlmişdir. Mamır kimilərdə kök sistemi yoxdur. Onu gövdənin aşağı ucundan çıxan nazik sap şəkilli rizoidlər əvəz edir. Torf mamırında rizoidlərdə olmur. Mamırlar ən çox rütubətli yerlərdə yayılmışdır. Lakin onların bəzi növləri quraqlığa da davamlıdır. Mamırların daxili quruluşu çox sadədir. Onlarda tərkibində xlorofil olan əsas toxuma, sadə quruluşda olsa da ötürücü, mexaniki və örtücü toxumalar da vardır. Yaşıl quş mamırı əsasən iynə yarpaqlı meşələrdə və bataqlıqlarda bitir. Sıx örtüyə əmələ gətirir. Onun gövdəsi dik qalxır, budaqlanmır. Üzərində sıx yerləşən və ucu sivri yaşıl yarpaqları vardır. Yaşıl quş mamırı öz çəkisindən 4 dəfə çox su uda bilir. Havanın rütubətindən də istifadə edir. Bu isə meşələrin bataqlığa çevrilməsinə səbəb olur. İki cinsli bitkidir. Onların yayıldığı yerdə həm erkəkcikli, həm də dişicikli gövdəciklər olur. Mamırın bəzi gövdəciklərinin təpə hissəsi qırmızımtıl, qonur rəngdə olur. Buradakı yarpaqlar sıx və nisbətən iri olur. Təpə yarpaqlarının arasında çoxlu hüceyrələrdən ibarət olan uzun sov torbacıqlarda hərəkətli erkək qametlər, spermatozoidlər yerləşir. Parlaq rəngli yarpaqları olmayan dişi fərdlərin təpə hissəsində isə dişi cinsi orqanlar yerləşir. Onlar uzun boyuncuğu olan kolbacıqlara bənzəyir. Kolbacıqların xarici divarı bir qatlı hüceyrələrdən ibarətdir. Kolbacığın genişlənmiş hissəsində dişi qamet, yumurta hüceyrəsi yerləşir. Yağış suyu spermatozoidlərin dişi bitkinin təpə hissəsinə düşməsinə kömək edir. Suda hərəkət etməklə spermatozoidlər yumurta hüceyrəsinə daxil olur. Bu zaman mayalanma gedir və zigot əmələ gəlir. Növbəti ildə zigotdan sporofit, uzun ayaqçı üzərində yerləşən qutucuq inkişaf edir. Qutucuğun içərisində sporlar əmələ gəlir. Aydındır ki, qutucuq nə qədər hündürdə yerləşsə, sporlar da daha uzaq məsafələrə səpələnər və bitki daha uzaqlara yayılar. Bu, ayaqçıqların uzun olmasının əhəmiyyətini göstərir. Qutucuğun daxilində sporlarla birlikdə sporangilər olur. Sporlar yetişəndə isti havada əvvəlcə qutucuğun örtüyü, sonra isə qapaqçığı düşür. Rütubətli torpağa düşmüş sporlar cücərərək nazik yaşıl saplar əmələ gətirir. Bu, protoniyama adlanır. Protoniyama əvvəlcə sap şəkilli yaşıl yosunlara oxşuyur. Bu oxşarlıq mamırlarla yosunların qohumluğunu göstərir. Sonra protoniyama böyüyür və şaxələnir. Onun üzərində tumurcuq əmələ gəlir. Sonra bu tumurcuqdan yarpaqlı gövdəsi olan mamır inkişaf edir. Sfagnum torf mamırıdır. Onu ağ mamır da adlandırırlar. Torf mamırının gövdəsi nisbətən uzun, zəif və çox budaqlıdır. Gövdənin üzəri pulcuq şəkilli çoxlu xırda yarpaqlarla örtülüdür. Xırda budaqcıqlar gövdənin yuxarı hissəsində toplanır. Uzun budaqlar isə aşağı sallanır. Quş mamırından fərqli olaraq sfagnumda rizoidlər yoxdur. Su və qida maddələri sfagnum mamırının daxilinə gövdə və yarpaqlarda olan açıq hüceyrələr vasitəsilə daxil olur. Sfagnum mamırının yarpaq və gövdələrində iki cür hüceyrə vardır. Onların bir qismi xlorofillə zəngin canlı hüceyrələrdir. Bu hüceyrələrdə fotosintez prosesi gedir və üzvi maddələr əmələ gəlir. İkinci qrup hüceyrələr içərisi boş, şəffaf və deşikli hüceyrələrdir. Bu hüceyrələr ölüdür. Bitkidə su anbarı vəzifəsini yerinə yetirir. Ona görə də torf mamırı bitən yerlərdə getdikcə rütubət artır və nəhayət bataqlıq əmələ gəlir. Sfagnum mamırı da sporlarla çoxalır. Mamır gövdənin yuxarı hissəsindən böyüdükcə, onun aşağı hissəsi məhv olur. Torfun əmələ gəlməsi prosesi həmin mühitdə oksigenin az olması və bakteriyaların çoxalmasının qarşısını alan turş mühitin yaranması ilə əlaqədardır. Torfdan əsasən yanacaq və gübrə kimi istifadə olunur.